müharibənin qadın siması yoxdur romanlı məyəm İkinci Dünya Savaşında olan rus qadınlarından aldığı müsahibə əsasında deyilmi? Hə? Niyə bəs onun əsası olur? Niyə dünya ona qarşı heç hayqırmadı? Demədi ki, bunlar yalandır. Mən biz öz millətimizin taleyindən yazanda yalan olur? İran rejiminin minlərlə fəala həbsə atıb, edam cəzasına məhkum etdiyi dönəmlərdə bir gecədə bəzən 380-400-ü aşan edamlar olub. Bu haqda 1979-cu ildə İranda baş verən İslam inqilabından sonra hakimiyyətə yeni gəlmiş şəxslərin həmin dönəmlərdə zindanlarda törətdiyi cinayətlər haqda özünün yeni kitabında qələmə almış Eluca Atalı danışıb. Yazar hazır ki, İran Prezidenti İbrahim Rəisinin İran zindanlarında tətbiq edilən işgəncələrlə bağlı dediyi anti-insani tərifi də fakt kimi qələmə aldığını deyir. Bu adam danışır, bu adam bunu yaşayıb. O yalan danışsa hissiyatından görünür ki, bu yalandır. Burada yalan yoxdur. Bunlar günləri, xüsusi eydam günləri olur. Yəni kütləvi eydamlar. Zindandakılar danışır ki, deməli düzürdülər. Təpənin üzərinə eydama məhkum olunmuşlar, düzürdülər. Bir dəfə avtomatdan kütləvi bunları vururdular, qırırdılar. Və sonradan bir-bir tapançayla gicgahlarına tirixilas vururdular sonuncu gülləni. Kütləvi qıranda biz deyir, saya bilmirdik. Pəncərənin, zindanın pəncərəsindən biz bunu müşahidə edirdik. Və tirixilas vuranda bir-bir sayırdıq. Bəzən 381, bəzən 400-ü aşan rəqəmlərin şahidi olmuşuq. Gecə 9-dan sonra eytam olunurdu. Zindanda deməli, günü bölürdük deyir, 3 yerə. Sübh namazı, günorta namazı, axşam namazı. Bu da nədən ibarət idi? Sübh namazı vaxtı gəlib deyir, tezdən əllərində siyahı oxuyurdular ki, bugün bu otaqdan nə qədər qadın aparılacaq. Deməli, qeyd edim ki, zindan otağı, zindanın 6 otağı var idi. Deyir, ümumi həcmi hər otağın 30-40 kvadrat metri idi. Amma orada təqribən 60-80 qadın olurdu. Nədən 60-80? Bəzən 40, bəzən 30, bəzən 20 nəfəri o 3-cü və 7-ci günlər gəlib aparıb edam edirdilər. Sonra yenilərini gətirirdilər. Səhər azanında siyahı oxunurdu. Orada xəbərdarlıq edirdi, qız uşaqları hazırlaşsın. Günorta azanını çalınan kimi gəlirdilər, qız uşaqlarını aparırdılar. Bir saatlik siğə edirdilər pastarlara. Və axşam azanında gəlib hamısını birgə aparırdılar. Siyahı, yenə əllərində siyahı hansı otaqdan kimlərə aparacaqlar. Və bu zaman deyir, biz yığışırdıq, onlara xüsusi bir mahnı oxuyurduq. Bizim mahnımız elə bir ki, bir ölüm himni idi. Onları yola salırdıq bu mahnıyla. Mən onların acı ağrısını yazmışam. Orada Azərbaycan dili, Türk dili müəllimi, dərnəyin rəhbərini şərləyib necə daşqalaq elər iki körpə uşaq anası. Bunlar yalandı mı? Yalan deyil, insan taleyidir. Biraz hissiyatda yanaşın, biraz milli təfəkkürü qoyaq o tərəfi, biraz insan kimi yanaşaq da. Mən öz millətimə valla acıyıram. Bu qədər olmaz abi. İranın prezidenti İbrahimi, o 80... Rəis İbrahimi, onun zindanla bağlı necə bir mükəmməl fikri olur, qəbir əzabı. O deyirdi ki, məhbuslar qəbir əzabına alışmalıdırlar. Bu da ondan ibarət idi ki, məhbusun əlini, qolunu, gözünü bağlayıb tabuta uzadırdılar. Saatlarla, bəzən günlərlə orada asusuz qalırdılar. Adamların çoxsunun ürəyi partlayıb ölürdü. Oradan sağ çıxmırdı. Çıxanların da pozulurdu, əsəbləri pozulurdu. Xomeyni deyirdi ki, zindanlar şəfaxanadır, yəni xəstəxanadır. Ora düşən zindanlər, məhbuslar xəstədilər, müstəntiqlər həkimdilər, yəni istintaq edirlər, sual edirlər, onun dərdini öyrənirlər, pastarlar, cəza verənlər, tibbişçiləridirlər, müalicəni yerinə yetirirlər. Kim ki, deməli, o müalicə zamanı, işgəncə verilən zamanı ölür, yəni məhbuslar ölür, onlar günahdan xilas edirlər, xilas olurlar. Yəni günah bundan sonra az günah işlədirlər. Yəni Xomeyninin fikrinə görə işgəncə altında məhbusun ölməsi bir növ savab idi.